Və bütün tamaşaçılara və Zümrüt xanıma da, bizi izləyənlərə, Nadir Qafarzadə, Səməd Səmədov, hər kəsə və bizi izləyən, xəstə yatağında bizi izləyən hörmətli şairimiz Dəmir Gədəbəyliyə demək istəyirik ki, onun öz sözləri ilə darıxma, heç kim həyatda darıxmasın. Amin. Çünki Allah Taala böyükdür və Allah Taala sizin kimi sənətkarları belə qoruyur. Gəlsin mahnımız, bu mahnı ilə sizinlə sağlaşırıq.
gülesin, gülesin. Dəli könlüm sənsiz gülmez.